Amma növbəti bir maraqlı hadisəni indi təqdim edəcəm sizə. Belə ki, media və turizm sənayesi nümayəndələrinin iştirakı ilə Ulu Öndər Heydər Əliyevin izi ilə Naxçıvana tur təşkil edilib. Qonaqlar səfər çərçivəsində Ulu Öndərin həyat və fəaliyyəti ilə əlaqəli məkanlarla tanış olublar. Ətraflı video reportajda. Sizlə bərabər blokada şəraitində, ağır vəziyyətdə, çətir vəziyyətdə yaşadığım günlər mənim üçün ən əziz günlərdir və onları heç vaxt unutmayacağım. Maşrutun hazırlanmasında məqsəd Müldər Heydər Əliyevin zəngin irsini gənc nəslə çatdırmaq, gələcək nəslə çatdırmaq, onun Naxçıvanda oxuduğu, təhsil aldığı, bərpasına, qorunmasına xüsusi diqqət yetirdiyi obyektlər və onun irsinin yaşadığı məkanlar haqqında sizə geniş məlumat verməkdən ibarətdir. Səfər çərçivəsində ümumili liderin təşəbbüsü ilə 1982-ci ildə Sibirdən gətirilərək doğma vətənində dəfn edilən böyük Azərbaycan şairi Hüseyn Cavidin məqbərəsi hazırda Bəhruz Kəngərli Muzeyi kimi fəaliyyət göstərən Heydər Əliyevin 1938-1939-cu illərdə təhsil aldığı pedagogik doğma vətənində dəfn edilən böyük Azərbaycan şairi Hüseyn Cavidin məqbərəsi hazırda Bəhruz Kəngərli Muzeyi kimi fəaliyyət göstərən Heydər Əliyevin 1938-1939-cu illərdə təhsil aldığı pedagoji texnik Komun binası ümumili liderin 1930-cu illərdə şahmat, musiqi və dram dərnəklərinin üzvü olduğu Naxçıvan Şəhər Pionerlər evinin binası da ziyarət edilib. Səfərin ikinci günü qonaqlar Ulu Öndər Heydər Əliyevin tapşırığı ilə 1998-ci ildə abadlıq və yenidən qurma işlərinin aparıldığı Əsabi Kəf dini mədəni abidə kompleksinə də baş çəkdilər. Naxçıvan əminəm ki, çox maraqlıdır həm bizim yerli qonaqlarımız üçün, yerli hal üçün və xaricdən gələn qonaqlar üçün çox maraqlı bir məkandır. Mən 6-cı dəfə Sabkəftə 2005-ci ildə olmuşdum. O illərdən bu illərə möhtəşəm dəyişikliklər olub. Ulu Öndər Heydər Əliyevin Azərbaycanın incisi adlandırdığı Ordubad şəhərindəyik. Burada gəzməli, görməli bir çox gözəl və tarixi məkan var. Biz indi elə qədim tikillərdən olan Qeysəriyyədəyik. Qeysəriyyə sözünün mənası örtülü şərq bazarı deməkdir. Buranı Şah Abbas öz xanım üçün tikdirib. Bu tikilidən dünyada cəmi 3 dənə var. Biri də Ordubad şəhərindədir. Naxçıvanın həm möhtəşəm təbiəti var, həm tarixi abidələri çoxdur, gəzməli, görməli yerləri. Naxçıvana gəlmək üçün turistlərə məsləhət görürəm ki, ən azı 5 gün vaxt ayırsınlar. Çünki zəngin təbiəti, zəngin tarixi abidələri var. Ordubad qədim şəhərdir və burada tarixi memarlıq abidələri çoxdur. Təəssüratlarımız tam fərqli oldu. Mən bunları belə bilmirdim. Çox qonaqpərvər. Məsələn, hansından tanış olursan, öz evlərinə dəvət edirlər. Ələsgər Ordubadi, Pərviz İbişov, Fidan Səfər, Səhərin statusu.